Bir sual vereyim. Elə bir ki, bu qurulan ailələr görsən biraz problemlər olur da, tez boşanmalar və yaxud da görsən tez-tez küsürlər, biraz acıqlar. Bəzi insanlar yaşı gətirirlər, deyirlər ki, məsələsin, yaş tezdir, məsələn 17 yaşında, 18 yaşında məsələsin qız evlənirsə və yaxud da oğlan 20-22 yaşında evlənirsə buna görədir. Yaxşı olar ki, məsələn oğlan 30 yaşında, qızın 25 yaşı, məktəb, universitet, sat. Bu haqda danışardınız, yəni ailə dağılmaması, möhkəmlik barəsində, yəni kişi necə etməlidir ki, qadının üstlərində həm möhkəm olsun, həm də ki, yəni şəriətdə qırağa çıxmasın da, yəni bu arədə inşallah. Valla əslində bu, yəni hər bir cəmiyyətdə problemlərdən sayılır, yəni bu ailə problemləri hər bir cəmiyyətdə qabarıq problemlərdən sayılır. Və bizim cəmiyyətimizdə də çox təəssüf ki, belə hallar çoxalıb. Yəni əvvəllər, yəni qayıtsaq, deyək ki, məsələn 50 il, 60 il qabağa biz baxsaq, yəni ata-babalarımızdan soruşsaq, məsələn, ta ki, bizim kəndimizdə, yəni mənim indiyə qədər yadıma gəlmir ki, hər hansı bir ailə boşansın. Yəni boşanma hadisəsi olmayıb heç vaxt. Ona görə ki, əvvəllər insanların meyarı başqa idi. Amma bugünkü gündə insanların meyarı dəyişib. Yəni bugünkü gündə insanlar, biz nə üçün deyirik ki, qəlbi islah etmək? Ona görə qəlbi islah etmək deyirik ki, çünki əgər qəlbən islah olunmayıbsa, qəlbin şəhvani hissləri var. O şəhvani hisslər çoxaldıqca insanlar kəllə-kəlləyə gəlirlər. Yəni şəhvani hisslər deyəndə burada sırf yəni cinsi baxımdan yox. Yəni şəhvani istəklər ümumiyyətlə deyək ki, məsələn insan məsələn maşın istəyir, bahalı maşın istəyir, bahalı ev istəyir, bahalı telefon istəyir, bahalı nə bilim yaşayış istəyir, istəyir evində xidmətçisi olsun, yəni vəsait bu kimi şeylər arzulayır. Yəni bunların hamısı ümumiyyətlə şəriətdə şəhvani adlanır. Yəni bunlar insanların təsəvvüründə bu kimi şeylər qabardıqca ailələrdə də problemlər çoxalır. Yəni məsələn bugünkü gündə cəmiyyətdə baş verən hadisələr çox tez bir şəkildə yayılır. Yəni əgər məsəl üçün tutaq ki, hər hansı bir ailədə deyək ki, məsələn Gəncədə hər hansı bir ailədə problem baş veribsə, bugünkü gündə sən bir dənə kropkanı basmaqla həmin ailənin problemini eşidirsən. Və həmin ailənin üzvləri çıxırlar, məsəl üçün, ki, hər hansı bir verilişdəmi, hər hansı bir kanaldamı, başlayırlar orada dəyişməyə, o ona deyir, bu buna deyir və s. Yəni, cəmiyyətimizdə bu kimi problemlər hər bir insanın beynində var. Aydın, yəni, Peyğəmbər s.ə.v. nə ilə nət deyib? Əl-mücahil bil məası, yəni, günahları aşkarda bildirən insana. Yəni, insan günah eləyir, günah eləyir, sonra gəlib günah haqqında danışır. Peyğəmbər s.ə.v. bu insanı lənət deyib. Niyə görə? Çünki bu insanın öz günahını danışmağı başqa bir insanın günaha sövq edilməsinə aid olur. Adiləşir. Bəli, yəni həm adiləşir, həm də başqa insanlar meylənir o cür günahlara. Və bu gün cəmiyyətimizdə də bu kimi problemlərin qabardılması insanların təsəvvüründə, düşüncəsində bu problemləri adiləşdirir. Yəni əgər bir qadın düşünürsə ki, mən məsəl üçün boşanıram, yəni, olsun boşanıram, nə problem var ki? Məsələn, məhkəməyə verəcəm, məhkəmə mənə oradan nəmlə verəcək. Evi var məsəl üçün yarı bölüb yarısını alacam. Falan şey eləyəcəm, peşman şey eləyəcəm. Yəni insanlar bunu fikirləşir, ancaq maddiyyatı fikirləşdiklərinə görə artıq o digər məsələlər keçir ikinci, üçüncü plana. Lakin indi problem burada, yəni belə bu səbəblər çoxdur. Hansı ki biz o səbəblərdən qaça bilmirik bu gün. Yəni hər bir evlənən kişi və ya ərə gələn qadın bilmir qarşısındakı adam bu cəmiyyətin təsirindən nə cür düşünür. Ona görə ailələr islah olunması üçün dediyimiz kimi ailəni vaxtında islah eləmək lazımdır ki, yəni məsələn sən əgər hər namazdan sonra, heç olmasa gündə bir dəfə bir namazdan sonra ağlı başı, yəni yetişkin uşaqlarını, həddi buluğa çatan uşaqlarını yığıb onlara hər gün öyüd nəsihət verərsənsə, inşallah ki onlar gələcəkdə də öyüd nəsihəti qulaq asan, öyrənən, soruşan, hörmət edən olacaqlar. Amma yox, əgər insan öz övladlarını, ailəsini başda-başına böyüdürsə, bu onun üçün problem olacaq. Ona görə hər bir şey öz vaxtında islah olunmalıdır ki, gələcəkdə problem verməsin. Və bugünkü gündə də məsələn danışanda, görürsən, məsələn, ailə problemlərindən kimsə gələr sual verir, qadın da danışır, kişi də danışır. Yəni, belə hadisələrlə çox qarşılaşırıq. Görürsən ki, əslində səbəblər çox cılız səbəblərdir. Cılız səbəblərdir. Yəni, əslində, həmin məqamda biri obrisinə qarşı 10 dəqiqə səbr eləsəydi, bu problem olmazdı. Amma o
səbir eləməmək, o məsələnin düzgün yanaşmamaq problemin qabardır. Məsələn, Peyğəmbər s.ə.v-in vaxtında Ummu Sələmə radiyallahu anhə, yəni Peyğəmbər s.ə.v-in zövcəsi Ummu Sələmə, Ayşə radiyallahu anhın evində olan Peyğəmbərimizə s.ə.v-ə, yəni Peyğəmbərimiz s.ə.v-in Ayşənin evində idi. Ummu Sələmə bir qabda yemək göndərir Peyğəmbər s.ə.v-ə. Yəni Peyğəmbər s.ə.v-in Ayşənin evindədir, Ummu Sələmə onun evinə yemək göndərir. Ayşə bu hərəkətdən qısqanır və əlində bir saldaş olur və həmin saldaşdan o qabı götürür, qırır, o yemək olan qabı sındırır. Sındırıb turluyur. Və bunu evin içində eləmir, ha. Yəni, sahabilər, birisi Peyğəmbər s.ə.v hücrələri məscidin içində idi, ya məscidə baxırdı. Sahabilər də görürlər ki, möminlərin anası Ayşə götürdü, qabı sındırdı, atdı. İçində yemək var. Peyğəmbər s.ə.v əyildi, o qabdan yeməkləri yığdı. Deyir, qarat ummukum, qarat ummukum. Yəni, sizin ananız, yəni möminlərin anası Ayşə qeyrətlənib, qeyrətə gəlib. Yəni, qısqanır. Yəni, qısqanır, qısqanır deyib. Peyğəmbər s.ə.v yemək yığıb, deyir ki, gəlin siz yeyin yemək. O yemədi, məhrum elədi özün. Gəlin siz yeyin. Və sonra Peyğəmbər s.ə.v Ayşənin evindən bir qab götürür. Yəni, nə dalaşmadı, nə təhqir eləmədi, nə vurmadı, nə acılıyıb onu, məsəl üçün, itəliyib evə tullamadı. Yerdən yığdı sahabələrlə böyüşdü yeməyi və Ayşənin evindən salamat bir qab götürüb göndərdi Ummu Sələmənin evinə. Ki, sən Ummu Sələmənin qabını sındırmışsın, onun qabını qaytar. Yəni, bu Peyğəmbərimizin səsinin yanaşmasıdır ailə probleminə. Amma bugün belə bir hal baş versə, burada oturanların istənilən birinə soruşsan, deyək ki, çırparım arvadı, döyərəm. Və ya azılayıram, və ya məsələn, söyərəm. Və yəni ki, cəmiyyətimiz belədir. Bildiniz? Yəni, bizim düşüncələrimiz artıq, belə deyək də, o cəmiyyətin müəyyən bir çirkablarına bulaşa-bulaşa düşüncələrimiz də dəyişir. Amma ona görə ki, biz o kökdən aralanmışıq. Yəni, hansı ki, Peyğəmbər s.ə.v-in əxlaqı idi, ədəbi idi, biz onunla aralaşmışıq. Və biz o kökü qayıtsaq, ailələrimizdə olan problemlər də kiçiləcək. Problemlər də balacalaşacaq. Amma biz oradan uzaqlaşdıqca, problemlərimiz də böyüyəcək. Necə ki, bugünkü gündə belədir. Yəni, görürsən ki, insanlar Allah Subhanahu Taala'nın rəhmət, mərhəmət olaraq gətirdiyi bir çox əhkamlara görürsən ki, onlar özlərini ona həzm edə bilmirlər. Ona görə ki, əməldə, dildə bəlkə də var. Amma əməlimizdə biz uzaqlaşmışıq. Ona görə də ailələrin islahı üçün ən önəmli məsələ o insanların özlərini islah eləməsidir. Əgər o insanlar özlərini islah eləmirlərsə, yəni, məsələn, tutaq ki, əgər bir gənc evlənirsə, yaşlılar da evlənə bilər, problem yoxdur. Amma yəni, əgər bir insan evlənə bilirsə, gəlini evə gətiribsə, o ilk gələn gündən Allah Subhanahu Taala'nın qoyduğu o qayda ilə, o çərçivə ilə ailəsini idarə eləsə, həm özü, həm də qarşındakıları o cür idarə eləsə, inşallah ki, o ailədə problem olmayacaq. Problem olsa belə, o problem həllini tapacaq. Amma məsələn, insan evlənir, ailə qurur, başlayır məsələn, özü öz kefində, dostlarla axşama kimi hay-küy və s. yeyibdə, içməkdə və s. Evə də gələndə məsələn, daxı ki, birinə əsəbləşir, birinə məsələn, acılayır, bir dəfə xoş davranır, məsələn, 10 dəfə əsəbləşir. Yəni, bu cür davranışla o evdə heç sənə ailə eləmək olmaz. Yəni, insanlar əbii ki, yəni, bir çox hala, yəni, ümumiyyətlə münaqişədə belədir ki, heç kəs yəni, özünü təqsirkar bilmir. Hərə özünü düzgün hesab edir. Ona görə, niyə görə? Çünki bu, onda alışqanlıqdır. Yəni, bu insan özünü fikirləşib, özünü hesaba çəkmək xüsusiyyəti bunda yoxdur. Yəni, ona görə ailələrin islahı üçün mütləq şəkildə insanlar özlərini islah etməlidir. Yəni, əgər insanlar özlərini islah etmirlərsə, o ailədə problem mütləq olacaq. Yəni, insan var ki, görürsən, həlim xasiyyətlidir. Yəni, əsəbləşməz, təmkinli adamdır, tez özündən çıxmaz. Yəni, görürsən ki, onun problemləri yaxşı həll olunur. Səbirlə, təmkinlə yola verə və axırda problemin həll eləyər. Yəni, niyə? Çünki bu özü, bu xüsusiyyətin özü Peyğəmbərimizin sasını təriflədiyi xüsusiyyətlərdən biridir. Yəni, həlim olmaq, səbirli olmaq, mülayim olmaq, bu gözəl xüsusiyyətlərdəndir. Əgər bu xüsusiyyət varsa, bu görürsən, sənə müəyyən qədər problemi həll etməyə kömək edir. Yəni, bu problemlərin yaşanmaması üçün yəni, mütləq şəkildə insanlar
özlərini islah etməlidirlər. Xüsusən də ibadət əhl edirsə, bunu dərk edirsə, onun üzərinə vacibdir ki, o özünü birinci islah eləsin. Yəni, kişi olaraq, evin böyüyü olaraq özünü islah eləsin və ailəsini də o yöndə tərbiyələndirsin. Yəni, ümumi olaraq